Başqa ölkələrlə müqayisədə Azərbaycanda xəstələrin sayı çox azdır. Ümid edir ki, bu rəqəmlər belə də qalacaq. Oxuaz xəbər verir ki, bu sözləri Səhiyyə Naziri Oqtay Şirəliyev ASTV-nin efirində yayımlanan Hədəf televiziya proqramında qonaq olarkən deyib. Onun sözlərinə görə bugün Azərbaycanın koronavirusla mübarizə aparması üçün güclü ehtiyat bazası var. Biz istəməzdik ki, gələcəkdə vəziyyət ağırlaşmağa doğru getsin, lakin elə bir vəziyyətlə qarşılaşsaq, ölkə səhiyyəsinin güclü bazası var. Hər ehtimala qarşı alternativ variantlar var. Vəziyyət dəyişərsə xəstəxanalarda xüsusi palataların, çarpayların sayı artırıla bilər. Əlavə xəstəxanalar ayrıla bilər. Sahə üzrə mütəxəssislərdən xüsusi briqadalar yaradılaraq gücləndirilmiş iş rejimində çalışan müəssislərə lazımi yardım göstərilə bilər. Biz hər şeyə hazırıq. Bəzi ölkələrdə xəstələrin sayına baxaraq Azərbaycanda da vəziyyətin o həddə çatmasını istəmirik. Hətta Ümumdünya Səhiyyə Təşkilatı mövcud vəziyyətlə bağlı Azərbaycandakı vəziyyəti müşahidə etdikdə təəccübləndi. Çünki onların vermək istədiyi tövsiyə və tədbirlər artıq ölkə ərazisində tətbiq olunurdu. Azərbaycan səhiyyəsi proseslərin arxasında deyil, önündə gedir.